Salam əziz tələbələr, bugün ortodontiya fənni üzrə 4-cü mühazirəni mən sizə təqdim edirəm. Mövzumuz üst sənə anomaliyalarının təsnifatı və anomaliyalar zamanı yaranan funksional morfoloji estetik qüsurlar haqqındadır. Üst sənə anomaliyalarının təsnifatı müxtəlif illərdə müxtəlif alimlər tərəfindən verilmişdir. Bunlar arasında müəyyən, bənzər və fərqli məqamlar vardır. Buradan da göründüyü kimi hələ artıq 1836-cı ildə Knezel tərəfindən birinci təsnifat təqdim olunmuşdur. Daha sonra isə artıq müxtəlif alimlər tərəfindən biraz daha təkmilləşmiş, biraz daha fərqli formalarda təsnifatlar təqdim olunmuşdur. Bu təsnifatlara belə önəm verilməsinin əsas səbəbi odur ki, həm dişləm anomaliyaların, üst sənə anomaliyaların öyrənmək nisbətən rahat olsun, yəni bir proqramda olsun. Eyni zamanda da klinik olaraq fəaliyyət göstərdiyimiz zaman diaqnoz qoyarkən işin asanlaşmasına faydası olsun. Mən mühazirədə, əlbəttə ki, bu bütün alimlərin təqdim etdiyi təsnifat haqqında danışmayacağım. Bu, əslində, anomaliyaları anlamaq üçün biraz daha çətinlik yarada bilər. Çünki onların çox müxtəlif müddəaları var, fərqli təsnifatlarda. Biz çalışacağıq ən rahat yoldan, deməli, üst sənə anomaliyalarının necə bölü bilərik, təsnifatını apara bilərik, bu barədə danışacaq. Birinci, əlbəttə ki, başlayırıq Ümumdünya Səhiyyə Təşkilatının təqdim etdiyi təsnifatdan. Biz çünki bizim üçün əsas götürdüyümüz təsnifat məhz Ümumdünya Səhiyyə Təşkilatının təqdim etdiyi təsnifatdır. Ümumdünya Səhiyyə Təşkilatının təklifinə əsasən üst sənə anomaliyaları 5 ana başlığa bölünür. Birinci yerdə gəlir çənələrin ölçülərinin anomaliyası. Burada biz terminoloji olaraq çənələr deyərkən hər iki çənə nəzərdə tutulur, amma biz belə deyək, daha məntiqli ola bilər ki, ənk və çənə sümüklərinin ölçülərinin anomaliyası. Ölçücə ənk yaxud çənə sümüyünün normadan böyük olması makrognatiya, normadan kiçik olması isə mikrognatiya adlandırılır. İkincisi, ənk və çənənin kəllədə yerləşmə anomaliyası, yəni morfoloji olaraq kəllə skeletinə nəzərən və biz bunu sefalometrik olaraq adətən kəllə əsasına nəzərən belə hesablama aparırıq. Ənk və çənənin sagital istiqamətdə və yaxud vertikal istiqamətdə yerləşmə anomaliyası buraya aiddir. Sümüyün normadan öndə yerləşməsi prognatiya, arxada yerləşməsi retrognatiya və yaxud çənə sümüyünün asimetriyası. Bax, bunlar deməli ikinci maddəyə aiddir. Üçüncüsü, diş qövsləri arasında mövcud olan anomaliyalar buraya şamil edilir. Burada nəzərdə tutulur distal dişləm, mezial dişləm, dişlər arasındakı orta xəttin üst diş qövsü ilə alt diş qövsünün orta xəttlərinin uyğun olmaması, çarpaz dişləm, açıq dişləm, dərin dişləm. Bax, bu deməli patologiyalar üçüncü maddəyə aid edilir. Daha sonra dördüncüsü diş qövslərinin forma və ölçü anomaliyaları. Diş qövslərinin formalarının dəyişməsindən yaranan görüntülər, məsəl üçün deyək ki, U-ya bənzər diş qövsü,
yaxud yəhərə bənzər diş göğsü və yaxud asimetrik diş göğsü. Bunlar dördüncü maddəyə daxil edilir, forma və ölçü anomaliyalarına. Və beşincisi, sonuncusu dişlərin anomaliyaları. Buraya artıq dişlərin say anomaliyaları aid edilir, yəni sayın normadan çox olması ola bilər və ya əksik olması ola bilər, say azlığı ola bilər, adentiya, dişlərin formalarındakı patologiyalar, makrodentiya, mikrodentiya, yaxud konusa bənzər diş forması. Eyni şəkildə dişlərin çıxması ilə əlaqəli yaranmış problemlər, retensiya və yaxud dişlərin yerləşməsi ilə əlaqəli olan patologiyalar, yəni diş göğsündən bir dişin vestibül tərəfdə yerləşməsi, biz bunu vestibül pozisiya adlandırırıq və yaxud da lingual tərəfdə yerləşməsi, bunu lingual pozisiya adlandırırıq. Bunlar da deməli 5-ci maddəyə dişlərin anomaliyalarına şamil edilir. Bir də burada mən deməli qeyd etmək istəyirdim Engel təsnifatı haqqında 1889-cu ildə Engel tərəfindən verilib. Bu təsnifata qayıtmaqda məqsəd ondan ibarətdir ki, baxmayaraq ki, Engel'dan sonra da çox müxtəlif təsnifatlar təqdim olunub. Amma beynəlxalq ədəbiyyatda, kitablarda və yaxud elmi tədqiqatlarda xəstə qruplandırılmaları aparlarkən məhz Engel deməli, təsnifatından çox geniş istifadə olunur. Bu demək olar ki, onun asanlığı ilə, asan yadda qalması ilə əlaqəlidir. Ona görə də mən bu mühazirədə Engel təsnifatı haqqında da məlumat vermək istərdim. Engel təsnifatının elə deyilsək bəlkə də çatışmayan tərəfi daha sərhətli olmasıdır. Yəni, dişləm anomaliyalarında Engel sadəcə sagital istiqamətdə öz təsnifatını vermişdir. Engel deməli aşağı, alt və üst dişlər arasındakı, diş göğüsləri arasındakı münasibəti 3 sinifə bölür. Bu şəkildə də görüldüyü kimi yuxarıda 1-ci sinif, sonra 2-ci sinif və 3-cü sinif adlandırılır. Bu sinifləmə 1-ci, 2-ci yaxud 3-cü sinifləndirilmə diş göğüsləri arasındakı sagital istiqamətdə qabaq küsur əlaqələri ilə müəyyənləşdirilir. Birinci sinif dediyimiz deməli üst altıncı dişin ön yanaq qabarcığının aşağı altıncı dişin yanaq qabarcıqları arasındakı şırıma oturma vəziyyətidir. Bu zamanda deməli, bu belə deyə bilərik ki, normal açar münasibətinin olmasıdır. Ona görə birinci sinifi biz molyarlar arasında normal münasibətin olması ilə izləyirik. Amma deməli, ədəbiyyatda birinci sinif anomaliya terminlə də rast gəlmək mümkündür. Birinci sinif anomaliya nə deməkdir? Yəni, hər hansı bir insanda əgər aşağı, yuxarı, altıncı dişlər arasındakı münasibət normaldırsa, yəni qabar küsur əlaqəsi normaldırsa, amma diş göğsündə hansısa ön segmentdə bir patologiya varsa, yəni ola bilsin ki, kəsici dişlər əyri yerləşir, yaxud deyək ki, köpək dişi rotasiya vəziyyətində yerləşmiş ola bilər və s. Yəni, göz daxili müəyyən belə problemlər ola bilər. O zaman biz onu birinci sinif anomaliya kimi adlandıra bilərik. Bu şəkildə gördüyünüz okluziyada birinci sinif müşahidə olunur. Buradan da çox aydın görünür. Üst altıncı dişin ön yanaq qabarcığı, aşağı altıncı dişin deməli, yanaq qabarcıqları arasındakı köndələn şırımda yerləşmişdir. Birinci sinif molyar əlaqəsi olduğu zaman çox vaxt ön tərəflərdə də antagonist dişlərin əlaqəsi də normalda müşahidə olunur. Yəni, məsəl üçün, üst
çöpəlçi, alt çöpək və dördüncü diş arasındakı segmentə yerləşir. Yəni dişlər arasındakı antagonist əlaqədə normallığı da deməli izləmək mümkündür. İkinci sinif bir əvvəlki şəkilə qayıdırıq. Burada artıq keçirik ikinci sinifə. İkinci sinif anomaliya Engel təsnifatına görə nə deməkdir? İkinci sinifdə üst diş göğsü alt diş göğsü ilə müqayisədə sagittal istiqamətdə daha öndə yerləşir. Bu şəkildə tipik bir ikinci sinif anomaliya görürük. İkinci sinif anomaliyanın özünün də 2,5 sinifi vardır. Bu şəkildə gördüyümüz ikinci sinifin birinci yarım sinif formasıdır. Yəni bu zaman 6-cı dişlər arasında ikinci sinif əlaqə müşahidə olunur. Nə deməkdir bu? Yəni üst 6-cı dişin ön yanaq qabarcığı, aşağı 6-cı dişin yanaq qabarcıqları arasındakı köndələn şırımdan daha öndə yerləşir. Bu ola bilsin ki, biraz öndə yerləşsin. O zaman üst və alt 6-cı dişlər qabar-qabara münasibətdə olurlar. Ona bəzən də ədəbiyyatlarda yarım ikinci sinif adı verilir. Yarım. Və 6-cı diş əgər daha çox yuxarıdakı önə yerini dəyişmiş olarsa, o zaman üst 6-cı dişin ön qabarcığı deyil, arxa qabarcığı aşağı 6-cı dişin qabarcıqları arasındakı köndələn şırıma oturur. Bunu isə tam ikinci sinif deyirlər. Bu yarım və tam sözü necə deməli yaranır? Yəni yuxarı üst 6-cı dişin ön yanaq qabarcığı əgər aşağı 6-cı dişin yanaq qabarcıqları arasında şırıma oturubsa, o vəziyyətdən bu şəkildə gördüyümüz vəziyyətin yaranması üçün üst 6-cı diş bir premolyar ölçüsü qədər, baxın, bir premolyar ölçüsü qədər önə yerini dəyişməlidir. Ona görə buna deyirlər tam ikinci sinif. Əgər yarım premolyar ölçüsü qədər önə yerini dəyişərsə, o zaman qabar-qabara münasibət yaranır. Ona görə də ona yarım ikinci sinif adı verilir. Ədəbiyyatlarda buna rast gəlmək mümkündür. Və ikinci sinifin birinci yarım sinifində nə baş verir? Üst bütün diş göğsü alt diş göğsü ilə müqayisədə öndə yerləşir və ön tərəfdə üst kəsici dişlərlə alt kəsici dişlər arasındakı sagittal məsafə böyümüş olur. Biz bu sagittal məsafəyə overjet adı veririk. Yəni ortodontiya ədəbiyyatında bu məsafənin adı overjetdir. Yəni üst kəsici dişin kəsici kənarından alt kəsicilərə qədər olan sagittal istiqamətdəki bu məsafə. Mən burada göstərirəm. Overjet. Normalda keçən mühazirələrdə bu haqda danışmışdıq. Bu məsafə normalda 0 mm ilə 3 mm arasında olmalıdır. İkinci sinifin, ikinci yarım sinifində isə bu şəkildə gördüyünüz kimi overjet məsafəsi olmur. Yəni, arxa tərəfdə, molyar dişlərdə yenə də ikinci sinif əlaqə var. Üst molyar diş önə sürüşüb, üst molyar dişin arxa qabarcığı buraya oturub. Yəni, tam bir ikinci sinif əlaqəsi var. Amma diş göğsündəki əyriliklər hesabına, məsəl üçün bu xəstədə üst köpək dişinin göğsdən kənarda qalması hesabına, üst mərkəzi və yan kəsici dişlər dodaq təzyiqi ilə arxaya əyimlənib, alt kəsici dişlərə təmas etmişdir. Yəni, burada overjet məsafəsi yoxdur. Arxa tərəf ikinci sinif əlaqədir. Ön tərəfdə overjet məsafəsi yoxdur. Biz buna deyirik ikinci sinifin ikinci yarım sinif forması. İkinci sinifin ikinci yarım sinif olan pasientlərdə çox zaman dərin dişlər müşahidə olunur. Yəni, üst kəsici dişlər vertikal istiqamətdə çox zaman alt kəsici dişləri daha çox qapayırlar. Üst kəsici dişin alt kəsici dişi qapama miqdarına overbite deyirik
Bu da normalde 0 ile 3 mm arasında olmalıdır. Ki bu pasiyentlerde qeyd etdiyimiz kimi overbite'ın artması müşahidə oluna bilər. Engel'in təsnifatında 3-cü sınıf 2-ci sınıfın əksi hadisədir. Yəni bu zaman üst diş göğsü önə yox, alt diş göğsü önə doğru yerini dəyişmişdir. Bu şəkildə gördüyümüz kimi, əgər alt diş və üst diş göğsü ilə müqayisədə öndə yerləşirsə, bu üçüncü sınıf. Bunun önəmi yoxdur. Yəni üst diş göğsü mü arxada qalıb, yoxsa alt diş göğsü mü önə gedib? Bunun önəmi yoxdur. Sadəcə sagittal istiqamətdəki bu münasibət pozulursa, biz buna üçüncü sınıf əlaqə deyirik. Burada baxın, üst altıncı dişin ön yanaq qabarcığı, aşağı altıncı dişin yanaq qabarcıqları arasındakı şırıma oturmalıydı, yəni bura oturmalıydı. Amma o arxada qalıb və deməli qabarcıq püsur münasibəti pozulub. Eyni zamanda dişlərin antagonist əlaqələri də pozulub. Alt kəsici dişlər üst kəsici dişlərlə müqayisədə önə keçib. Buna da biz ön çarpaz dişləm deyirik. Deməli, alt kəsicilərlə üst kəsicilər arasında sagittal münasibət pozulur. Alt kəsici dişlər üst kəsici dişlərdən öndə yerləşir. Və okluzyanın arxa segmentində də qabar füsur əlaqələri pozulur. Bu, Engel'in təsnifatına görə adlanır 3-cü sinir deməli, əlaqə. Bundan başqa Engel deməli, diş sırasında yer darlığına bağlı olaraq diş hər hansı bir dişin göğüsdən kənarda yerləşməsinə uyğun bir təsnifat da vermişdir. Belə ki, Engel təsnifatına əsasən dişlərin göğüsdən kənarda yerləşməsinə uyğun olaraq 7 qrup müəyyənləşdirilmişdir. Deməli, birincisi hər hansı bir diş göğüsdən deməli dodağa tərəf yerləşirsə dodaq vəziyyəti və yaxud labio pozisiya və yaxud yan segmentdədirsə, yanağa tərəf yerləşirsə də buna uyğun bukkal pozisiya adlandırılır. İkincisi, diş göğsündən içərdə, yəni dilə tərəf yerləşirsə, buna biz lingua pozisiya adlandırırıq aşağı diş göğsündə. Üstdə olarsa, damağa tərəf yerləşmiş olduğuna görə buna palato pozisiya adı verilir. Üçüncüsü, dişin göğsdə öz yerindən öndə yerləşməsi, mezia pozisiya adlandırılır. Dördüncüsü, dişin göğsdə öz yerindən arxada yerləşməsi, disto pozisiya adlandırılır. Növbəti, dişin öz oxa ətrafında dönməsi, bu beşincisidir. Deməli, buna biz bəzi ədəbiyyatlarda rotasiya deyilir və ya torso okluziya. Dişin öz boylama oxa ətrafında dönmə hadisəsidir. Amma rotasiya termini daha çox istifadə olunur. Altıncısı, dişin okluziyadakı yerinə qədər inkişaf etməməsi, yəni okluziyada tutacağı yerə qədər inkişaf eləməyib okluziya xəttinə çata bilməməsi, buna infraokluziya deyirik. Infraokluziya alt çənədən söhbət gedirsə, dişin okluziya xəttindən aşağıda qalması deməkdir. Üst diş göğsündən söhbət gedirsə, dişin həmin göğsdən yuxarıda qalması deməkdir. Və sonuncusu, yedincisi, supraokluziya vəziyyəti. Supraokluziya dişin alveolda inkişaf edərək okluziya xəttini keçməsi hadisəsidir. Yəni, daha çox hündür qonşu dişlərlə müqayisədə, diş göğsü ilə müqayisədə daha hündür yerləşməsi. Buna biz supraokluziya deyirik. Aşağı atsana üçün istifadə ediriksə, okluziya xəttindən yuxarıda yerləşməsi supraokluziyadır. Üst diş göğsündən danışırsa, okluziya xəttindən aşağıda yerləşməsi, deməli, supraokluziya adlanır. Engel təsnifatı haqqında bu qədər.
Engel təsnifatında dişlerin göğüsdə yerleşmə anomaliyalarına daha sonralar Lischer adlı bir tədqiqatçı bir əlavə etmişdir. Bu əlavə də ondan ibarətdir ki, diş göğsündə əgər diş öz yerində yox, başqa bir dişin yerində çıxarsa, buna da transpozisiya adı verilmişdir. Yəni, hər hansı bir diş, deyək ki, üst köpək dişi, üst yan kəsici və üst dördüncü dişlər arasında çıxmır, üst dördüncü və üst beşinci dişlər arasında çıxır. Diş bir diş arxada çıxmış olur. Belə halda rast gəlmək mümkündür praktikada və bunu da adlandırıb dişi transpozisiya, yəni dişin başqa bir yerdə çıxması. Engel'in təsnifatında bayaq qeyd etdiyim kimi vertikal və transversal sinifləndirmələr aparılmayıbdır. Bunu bəzi ədəbiyyatlarda da vurğuluyurlar Engel təsnifatının çatışmayan bir cəhəti kimi. Amma Engel təsnifatı sagittal istiqamətdə verdiyi təsnifat üstündən bir əsrdən də çox bir müddət keçməsinə baxmayaraq günümüzdə də öz aktuallığını qoruyur və tədqiqatlarda, klinikada, ədəbiyyatlarda demək olar ki, bir nömrəli istifadə olunan bir təsnifat formasıdır. Bizim okluziyada qarşılaşdığımız vertikal istiqamətdə iki forma patologiyamız var. Üst kəsici dişlərlə alt kəsici dişlər arasında vertikal istiqamətdəki münasibətə görə birinci forma anomaliyamızı adlandırıq açıq dişləm. Açıq dişləm o deməkdir ki, üst dişlər, alt dişləri vertikal istiqamətdə örtmür. Bu ancaq ön segmentə aid deyil, yəni bu şəkildə gördüyümüz pasiyentdə ön segmentdədir açıq dişləm, yəni kəsici dişlər arasındadır açıqlıq və biraz premolar nahiyyəni də əhatə eləyir. Amma elə hal müşahidə edə bilərik ki, vertikal istiqamətdə kəsici dişlər normal bağlanır. Deyək ki, premolar və molar nahiyyədə açıqlıq qalır. Yəni, yan nahiyyədə, ona elə yan açıq dişləm adlandırılır. Deməli, qısaca olaraq, üst dişlərlə alt dişlər arasında vertikal açıqlıq varsa, mərkəz okluziya vəziyyətində biz bunu açıq dişləm adlandırırıq. Açıq dişləmdə beynəlxalq ədəbiyyatda adı open bite, açıq open sözün oradan istifadə olunur. Open bite olaraq qeyd olunur. Açıq dişləmin şiddəti açıqlıq olan nahiyyədə, deməli, dişlər arasındakı vertikal məsafə ilə ölçülür. Yəni, deyək ki, üst kəsicidən alt kəsiciyə qədər kəsici uzlar arasında 3 mm və ya 5 mm açıqlıq var. Bu şəkildə bir qiymətləndirilmə aparılır. Vertikal istiqamətdə olan digər anomaliyamız açıq dişləmin əksi hadisədir. Biz buna deyirik dərin dişləm. Dərin dişləmdə beynəlxalq ədəbiyyatda dərin ingiliscə deep sözünün qarşılığı olduğu üçün deep bite adlandırılır. Dərin dişləmdə üst kəsici dişlər, alt kəsici dişləri normaldan çox vertikal istiqamətdə bağlayırlar. Bu pasiyentdə gördüyünüz kimi üst kəsici dişlər, alt kəsici dişləri taclarını demək olar ki, tamamilə vertikal istiqamətdə örtüblər. Biz bunu adlandırırıq dərin dişləm. Bir də transversal istiqamətdə diş göğüsləri arasında münasibətin pozulmasını müşahidə edirik. Bu zaman üst dişlərlə alt dişlər arasında transversal istiqamətdəki qabar füsur əlaqələri pozulmuş olur. Transversal istiqamətdə normalda üst diş göğsü, alt diş göğsünü hər iki tərəfdən əhatə etməlidir və ya belə deyə bilərik, üst dişlərin deməli, yanaq qabarları çeynəmə dişlərində alt çeynəmə dişlərinin yanaq qabarlarını bayırdan əhatə etməlidir. Və ya belə deyə bilərik, alt çeynəmə dişlərinin yanaq qabarları üst çeynəmə dişlərinin yanaq və damaq qabarları arasındakı şırım oturmalıdır. Və
bənzətmə kimi belə deyilir ədəbiyyatda. Üst diş göğsü, alt diş göğsünü qutu qapağı, qutunun içini hər tərəfdən əhatə edərək örtür. O formada bağlamalıdır, örtməlidir. Əgər bu münasibət pozulursa, bu iki istiqamətdə pozula bilər. Birinci istiqamət odur ki, üst diş göğsü dişləri altla müqayisədə içərdə yerləşə bilər. Buna səbəb üst diş göğsünün darlaşması ən çox ola bilir. Bu şəkildə də görüldüyü kimi bu tərəfdə üst çeynəmə dişləri alt çeynəmə dişlərindən içərdə yerləşir. Biz buna deyirik çarpaz dişləm, çarpaz dişləm və ya çəp dişləm də deyilə bilər. İkinci patologiyası ondan ibarətdir ki, üst diş göğsü alt diş göğsündən daha da geniş olur. Deməli, əgər üst diş göğsü alt diş göğsündən dardırsa, üst dişlər alt dişlərin içərinə tərəf keçir. Buna biz çarpaz dişləm deyirik. Bir də ola bilsin, bu şəkildə görüldüyü kimi üst diş göğsü, misal üçün bu tərəfdə, alt diş göğsündən daha da bayırda yerləşmiş olur. Bu üst diş göğsünün çox geniş olmasından və yaxud alt diş göğsünün dar olmasından qaynaqlanmış ola bilər. Bunu beynəlxalq ədəbiyyatda tez-tez nonokluziya termini ilə adlandırırlar. Çünki üst dişlər bayrə tərəf çıxdığına görə bu uşaq dişlərini bağlayarkən, yəni mərkəzi okluziya vəziyyətinə keçərkən, yan tərəf, bu tərəfdəki çeynəmə dişləri, alt və üst dişlər bir-birilə təmas etmir. Ona görə də bunu deməli, nonokluziya, okluziyanın olmaması, nonokluziya kimi adlandırırlar. Buraya qədər danışdıqlarımız dişlərə və diş göğsünə aid olan deməli, formalar idi. Bir də ola bilər ortodontiyada mövcud olan problem, yəni diş çənə patologiyası diş mənşəli yox, sümük mənşəli olsun. Çənə sümüyünün və yaxud ən sümüyünün inkişaf ilə əlaqəli olsun. Bu deməli, patologiyaları qiymətləndirmək üçün və sinifləndirmək üçün sefalometrik analizlərdən istifadə olunur. Biz rahat ola bilmək üçün diş göğsündə olduğu kimi skelet patologiyalarında da 3 istiqamətdə deməli, təsnifat aparırıq. Burada da birinci istiqamət sagital istiqamətdir, ikinci istiqamət vertikal, üçüncü istiqamət isə transversal istiqamətdir. Sagittal istiqamətdə sümük mənşəli patologiyaları sinifləndirmək üçün bu şəkildə görünən A, N, B bucağından istifadə olunur. Biz əvvəlki mühazirədə sefalometrik analizlərdə bu barədə danışmışdıq. Sagittal istiqamətdə əncin pozisiyasını qiymətləndirmək üçün SNA bucağını ölçürdük. Demişdik, bu bucağın norması 82 dərəcədir. Çənə sümüyünün sagittal pozisiyasını SMB ilə qiymətləndirirdik. Bu bucağın norması 80 dərəcədir. Və sxematik olaraq görüldüyü kimi, əgər SNA bucağından SNB bucağını çıxsaq, burada görünən kiçik bir bucaq qalır. Yəni A, N, B bucağı qalır. Və SNA bucağı 82, SMB 80 olduğuna görə normalda AMB bucağının da norma qiyməti 2 dərəcə olmalıdır. Deməli, tədqiqatlarda müəyyən olunubdur ki, bu 2 dərəcə və 2 dərəcədə oynama ehtimalı var. Yəni, 2 dərəcədən çox və 2 dərəcədən az. Yəni, yazarkən bunu yazırıq. AMB bucağı olmalıdır 2 dərəcə. Plus minus 2 dərəcə olmalıdır. Dolayısıyla AMB bucağının norma aralığı 0 dərəcə ilə 4 dərəcə arası hesab olunur. Deməli, əgər bir insanda biz sefalometrik olaraq AMB bucağını ölçürüksə, bu 0 dərəcə ilə 4 dərəcə arasında çıxırsa, biz buna deyirik, bu insanda ənc və çənə sümüyü sagittal istiqamətdə bir-birinə uyğun yerləşiblər və bunu adlandırırlar
birinci sınıf əlaqə. Əgər AMB bucağı böyüyərsə, yəni 4 dərəcədən böyük olarsa, bu adlanır ikinci sınıf əlaqə. AMB bucağının 4 dərəcədən böyük olması üçün ya SNA bucağı normadan böyük olmalıdır, yəni ən sümüyü normadan öndə yerləşmiş olmalıdır və yaxud SMB bucağı normadan kiçik olmalıdır, yəni çənə sümüyü zəif inkişaf etmiş olması lazımdır ki, deməli AMB bucağının qiyməti böyüksün. AMB bucağı qeyd etdiyim kimi 4 dərəcədən böyükdürsə, bu pasiyentdə ikinci sınıf əlaqənin olduğunu göstərir. Adətən AMB bucağı böyüyən pasiyentlərdə üzdə də müəyyən dəyişikliklər müşahidə olunur. Məsəl üçün, bu uşaqda AMB bucağının böyüməsini biz təsbit etmişdik və profilə nəzər salsaq, görürük ki, çənə sümüyünün üzlə müqayisədə arxada qalması çox diqqət çəkir və xəstənin uşağın profili qabarıq bir profil alır. Buna dedik, convex profil və yaxud qabarıq profil. Və bu xəstənin deməli okluziyasına da əlbəttə ki yansıyır. Sagittə istiqamətdə olan digər sümük mənşəli patologiyamız 3-cü sinifdir. 3-cü sinifdə nə baş verir? AMB bucağı mənfi qiymət alır. Deməli burada baxın, SNA bucağı SMB bucağından kiçikdir. Ona görə də SNA bucağından SMB bucağını çıxsaq bir mənfi qiymət alınacaq. Yəni AMB bucağı 0 dərəcədən kiçikdir. Əgər AMB bucağı 0 dərəcədən kiçikdirsə, biz bunu 3-cü sinif deməli əlaqə və ya 3-cü sinif patologiya adlandırırıq. Bu vəziyyət yenə də pasientlərin üz quruluşuna və xüsusən profil görüntülərinə yansıyır. Məsəl üçün, bu uşaqda AMB bucağı mənfidir. Bu, onun profilinin çökək olması, dodaqlar arası münasibətin pozulması ilə özünü bir üzə verir. Eyni zamanda ön tərəfdə alt və üst kəsici dişlər arasındakı əlaqə də dəyişib. Alt kəsici dişlər, üst kəsici dişlərdən deməli, daha öndə yerləşir. Skelet mənşəli vertikal istiqamətdə olan problemləri qiymətləndirmək üçün burada görünən Steiner analizi əgər istifadə ediriksə, SN və Gonyon-Gnation xətləri arasında qalan bucaq qiymətləndirilir, baxılır. Bu bucağın norma aralığı 26-36 dərəcə arasındadır. Bu Steiner analizinə əsasən SN sabit referans qəbul edildiyinə görə bu bucağın böyüməsi Gonyon-Gnation xəttinin aşağı əyimlənməsi nəticəsində baş verə bilər. Dolayısıyla da bu bucağın böyüməsi pasiyentdə ön tərəfdə açıqlığın yaranmasına, bucağın kiçilməsi isə ön tərəfdə daha dərin bir qapanışın yaranmasına səbəb olacaqdır. Ona görə də SN Gonyon-Gnation bucağının normadan böyük olması, yəni 36 dərəcədən böyük olmasını biz deyirik sümük mənşəli açıq dişləm, 26 dərəcədən kiçik olmasını isə biz deyirik sümük mənşəli dərin dişləm. Çox zaman sefalometrik analizlərinin nəticələri ilə klinik müşahidələr üst-üstə düşür. Yəni bir pasiyentdə əgər sefalometrik analiz aparılıbsa, orada Gonyon-Gnation SM bucağı normadan böyükdürsə, 40 dərəcədirsə, 50 dərəcədirsə, böyük ehtimalla həmin pasiyenti klinik olaraq müayinə edərkən xəstədə açıq dişləm olduğunu müşahidə edəcək. Amma istisnalar da ola bilər. Yəni, bir pasiyentdə
trigonometrik analiz nəticəsində burada gördüyümüz konyon qnation SM bucağının normadan böyük olduğunu müşahidə etsək belə, onun okluziyasında açıq işlem müşahidə olunmadığını da görə bilərik. Belə halda mümkündür. O zaman biz sadəcə deməli adlandırmamızı anomaliyaya verdiyimiz adı dəyişirik. Və ya ola bilər ki, hansısa patientdə qonyon qnation SM bucağı norma çərçivəsində olsun, yəni məsəl üçün 31 dərəcə olsun. Amma həmin uşağın ağzına baxarkən orada biz açıq dişlən müşahidə edək. Burada sadəcə ona ad veririk ki, deməli buradakı patologiya sümüklərlə, yəni skeletlə əlaqəli deyil, sırf dentoalveolar mənşəli bir patologiyadır. Xəstədə əgər skelet mənşəli açıq dişlən varsa, o üz quruluşuna da təsir edir. Məsəl üçün bu patientdə görüldüyü kimi xəstədə həm okluziyada açıq dişlən var, həm də vertikal olaraq nə müşahidə edirik? Üzün aşağı 3-də 1 hissəsinin böyüməsini müşahidə edirik. Normalda orta üzlə aşağı üz 3-də 1 hündürlüklər bir-birinə bərabər olmalıdır, amma burada bariz görünür. Aşağı 3-də 1 hündürlüyü artıbdır. Və ya əksi hadisə, patientdə okluziyada dərin dişlən müşahidə edirik və əgər bu skelet mənşəlidirsə, o zaman deməli üzündə də aşağı 3-də 1 hündürlüyün kiçildiyini müşahidə edəcək. Burada profildə diqqət etsək, alt 3-də 1 hündürlük, orta 3-də 1 hündürlüklə müqayisədə kiçilmişdir və buna uyğun olaraq da belə patientlərdə alt dodaq sanki üst dodaq tərəfindən sıxıldığı üçün qatlanır. Bizim burada alt dodaqla çənənin ön hissəsi arasında yaranan bucağımız kiçilir. Biz buna labiomental bucaq deyirik. Labiomental bucaq. Deməli, sümük mənşəli, dərin dişləmli patientlərdə bu bucağın kiçilməsi müşahidə olunur. Eyni zamanda belə patientlərdə çeynəmə əzələlərinin də deməli daha tonuslu, daha qüvvəli olduğu ədəbiyyatda bildirilir. Yəni braxisefalik quruluşda olan fərdlərdə, dərin dişləmli olan fərdlərdə çeynəmə əzələləri daha qüvvəli olur. Açıq dişləmli patientlərdə isə çeynəmə əzələləri daha az tonusda olduğunu göstərən tədqiqatlar var. Bəlkə də məhz onun nəticəsidir ki, məsəl üçün bruksizm adını verdiyimiz, yəni gecələr dişləri bir-birinə sıxma, qıcırdatma olan patientlərdə, məsələn açıq dişləmli patientlərdə bruksizm çox nadir bir hadisədir müşahidə edilsin. Adətən bruksizmli xəstələr dərin dişləmli xəstələr olurlar. Bir də sümük mənşəli patologiyalar diş mənşəlidə olduğu kimi transversal istiqamətdə də ola bilər. Bu zaman xəstənin üzündə artıq ciddi asimetriya və ya deformasiya müşahidə olunur. Xəstədəki sümük mənşəli asimetriyanı qiymətləndirmək üçün ön-arxa proyeksiyada olan posterior-anterior rentgenlərimizin analizi labüddür. Bunun üçün deməli xəstənin üzünün orta xətti təyin olunur. Bu barədə sefalometriya müayinə üsullarında leksiyada danışmışdıq. Deməli üzün orta xətti təyin olunur və üzün orta xəttindən sağ və sol tərəflərə eyni adlı anatomik hissələri olan məsafələr bir-biri ilə müqayisə edilir. Transversal istiqamətdə əgər skelet mənşəli bir patologiya varsa, bu üzdə ciddi deformasiyalarla müşahidə olunur, asimetriya ilə müşahidə olunur. Məsələn, bu patientdə görüldüyü kimi çənə sümüyünün bir tərəfə doğru meyil etməsi və okluziyada da deməli, okluzal əlaqənin tamamilə pozulması ilə müşahidə olunur. Həm çarpaz dişləm, arxa çarpaz dişləm, ön çarpaz dişləm
vertikal istiqamətdə açıqlıq da bilmirdər müşahidə olunur və çənə ucunun üzlə müqayisədə bir tərəfdə yerləşməsi baş veribdir. Buna deməli çənə sümüyünün bir tərəfə doğru meyil etməsi nəticəsində çarpaz dişləm yaranır və ya çəp dişləm yaranır və buna eyni zamanda laterognatiya adı verilir beynəlxalq ədəbiyyatda. Və bir də deməli çənə sümüyünün transversal istiqamətdə çarpaz dişləm yox, non-okluziya vəziyyəti ilə əlaqəli olaraq da deməli transversal istiqamətdə alt və üst çənə sümükləri arasındakı münasibətin pozulması müşahidə oluna bilər. Bütün bu danışdığımız skelet mənşəli patologiyaların deməli bir də funksional forması ola bilər. Funksional forması deyərkən nə başa düşürük? Funksional anomaliya o deməkdir ki, bu xəstədə hələ morfoloji bir dəyişiklik yoxdur, yəni bir skelet patologiyası yoxdur. Sadəcə funksiyaya bağlı olaraq müəyyən bir deməli pozğunluq yaşanır. Bu şəkildə görüldüyü kimi alt və üst diş qövsləri arasında münasibətin pozulmasından dolayı deməli xəstədə dişlərini bağlayarkən çənənin düzgün qapanmaması müşahidə olunur. Ya bu eyni zamanda pasientin üzünə də yansıyır. Yəni üzdə bir asimetriya yaranır. Amma bu funksional deməli mənşəli problemlə skelet mənşəli problemi bir-birindən ayırd etmək üçün ən birinci bizim diqqət etdiyimiz nüans nisbi fizioloji sakitlik vəziyyətidir. Yəni bir pasientin nisbi fizioloji sakitlik vəziyyəti ilə mərkəzi okluziya vəziyyətini müqayisə edirik. Bir pasientdə əgər deyək ki, çənə sümüyü asimetrik yerləşibsə, üzdə asimetriya yaranırsa, bir tərəfə doğru meyil eləyibsə, həmin pasientdə nisbi sakitlik vəziyyətində də müayinə edirik, mərkəzi okluziya vəziyyətində də müayinə edirik. Əgər həm mərkəzi okluziya vəziyyətində, həm nisbi fizioloji sakitlik vəziyyətində çənə sümüyündə həmin asimetriya olduğu kimi eynidirsə, bu dəlalət edir həmin pasientdə skelet mənşəli patologiya olmasına. Yəni bu pasientdə çənə sümüyündə deyək ki, artıq asimetriya var. Amma ikinci hal belə müşahidə oluna bilər ki, deməli çənə sümüyü asimetriyası olan pasient mərkəzi okluziya vəziyyətindən nisbi fizioloji sakitlik vəziyyətinə keçərkən deməli çənə sümüyündəki asimetri itsin. Yəni nisbi fizioloji sakitlik vəziyyətə keçərkən çənə normal öz yerinə qayıtsın, amma dişlərini bir-birinə sıxarkən çənə hansısa bir tərəfə meyil etsin. Bu o deməkdir ki, bu pasientdə çənə sümüyündə hər hansı bir asimetriya yoxdur. Çənə sümüyü simmetrikdir. Sadəcə okluziyadakı biz buna erkən təmas nöqtələri deyirik. Erkən təmaslardan dolayı deməli çənə sümüyü bir tərəfə doğru sürüşərək qapanır. Məsəl üçün bu uşaqda görüldüyü kimi üst və alt köpək dişlərinin düzgün olmayan təması bağlanarkən çənənin bir tərəfə doğru meyil etməsinə səbəb olur. Bax bu problemə biz deyirik deməli funksional problem, malfunksiya adlandırılır. Və belə problemlər də böyüyən uşaqlarda vaxtında müdaxilə edilmədiyi zaman gələcəkdə skelet mənşəli deməli problemə çevrilirlər. Yəni funksional müalicə əgər vaxtında müdaxilə edilmirsə, o gələcəkdə skelet patologiyasına çevrilir. Və ya başqa bir sadə misal verə bilərik. Deyək ki, süd dişləmində olan bir pasientdə bağlayarkən alt kəsici dişlər, süd dişləri üst kəsici dişlərin önünə keçir. Normal bağlamaq mümkün olur. O dişlərin diş sırasının deyək ki, formasının dəyişməsindən dolayı. Əgər biz bunu diş sırasına kiçik bir müdaxilə etsək və ya o həmin aşağı çənəni önə sürüşməyə məcbur edən kontakt yerlərini, təmas nöqtələrini təyin etsək və oralara müdaxilə etsək və
Məsəl üçün, ola bilər hansısa süd dişi yoğun ola bilsin və yaxud da hansısa bir süd dişinin üzərinə xüsusi kompozitlərlə hündürlük yaradılsın və s. Və aşağı çənəni önə sürüşməyə məcbur edən bu deməli, məqamı ortadan götürsək, aç çənənin önə sürüşməsinin qarşısı alınacaq və deməli, problemdən biz pasienti xilas etmiş olacaq. Amma əgər heç bir müdaxilə olmazsa, bu şəkildə böyüməyə davam etdikcə, deməli, həmin pasientdə gələcəkdə sümük mənşəli mezial dişlər yarana bilər. Ona görə də bu tipdə anomaliyaların kiçik yaşlarda aşkarlanması və vaxtında müdaxilə edilməsi çox vacib bir məqamdır. Kiçik yaşlardan hər hansı bir dişləm qüsuru olmasa belə, ortodontik patologiyası olmasa belə, deməli, profilaktik məqsədlə ortodontun müayinəsi deməli, bu baxımdan lazımdır. Mənim bu mühazirə haqqında söyləyəcəklərim bu qədər və bu mühazirə ilə əlaqəli tələbələrimizdə sual yaranarsa, mənə bu e-mail ünvanından deməli, suallarını yaza bilərlər. Məmnuniyyətlə mən o sualları cavablandıracağım. Bugünlük bu qədər. Gələn mühazirələrdə görüşənə dək. Sağ olun.